Dostlar, salam, hoş gördük hər birinizi. Bugün çox-çox dadlı, ləzzətli, yumuşaq, bananlı, şokolad soslu tort hazırlayırıq. Bananla şokoladın dadı bir arada çox ləzzətlidir. İnanıram ki, sizlər də çox bəyənəcəksiniz. Keçək hazırlanmasına 2 paket peçeniyə götürdük və bir ədəd bizim hər hansı növdən olsa olar kofe lazımdır. Markasının önəmi yoxdur. Kofeni götürdük və üzərinə bir stəkan isti su əlavə edərək qarışdırıb həll edib kənarda saxlayırıq. Keçirik tortun sosunu hazırlamağa. Bunun üçün 2 xörək qaşığı istər nişasta, istərsə də un olsun götürdük. Üzərinə 2 xörək qaşığı kakao, 1 stəkan da şəkər əlavə edərək qarışdırdıq. Bir ədəd yumurta ilə birlikdə yenə də qarışdırırıq və 1 stəkan üzərinə su əlavə edərək çırpıcı ilə təmiz açılana qədər çalırıq. Və qoyuruq pişməyə. Qaynamağa başladıqda sosumuzu qazın üzərindən götürürük. Üzərinə 2 ədəd tam yetişmiş bananları bu şəkildə doğrayaraq əlavə edirik. Blender vasitəsilə tamamilə banan şokoladlı sosun içərisində tamamilə əriyib həll olana qədər çalırıq. Artıq hazırdır sosumuza. Peçeniyələri düzüb üzərindən də hazırladığımız bananlı şokoladlı sosu gəzdiririk. Yenə də peçeniyələri hazırladığımız kofeyə batıraraq üzərindən düzürük. Bu gedişatı bir neçə dəfə təkrarlayırıq. Burada kofe yerinə süddən yaxud da sudan da istifadə edə bilərsiniz. Ancaq kofe burada biraz peçeniyəyə acılıq tamı verir. Dadı başqa cür alınır. Buna görə mən kofedən istifadə etdim ki, burada şokoladla birlikdə gözəl bir dad əldə etmiş olaq. Tortun hündürlüyü sizin istəyinizdən asılıdır. Mən 4 qat elədim. Əgər istəsəniz, siz bunu artırıb yaxud da azalda bilərsiniz. Artırsanız, sosu 2 qat etməli olacaqsınız. Ən axırıncı qatında üzərini tamamilə yerdə qalan sosu üzərinə gəzdirərək hər tərəfinə doğru yaydıq və bananı doğrayaraq üzərini bəzədik. Üzərindən zövqə görə qoz yaxud da fındıq ləpəsi ilə də süsləyə bilərsiniz. Bu cür artıq tortumuz hazırdır. Hazır olduqdan sonra yaxşı olardı ki, bir saat ərzində soyucuda saxlayasınız ki, sosu peçeniyə tamamilə canına çəksin və yumuşalsın. Bu cür tortumuzu doğrayıb servis edə bilərik. Çox-çox dadlı, ləzzətli, yumuşaq. Ağızda əriyən çox dadlı bir tortumuz alındı. Buyurun, sizlər də hazırlayın, nuş edin. Bir də yumşaqlığını yoxlayaq.
Çengel vasitəsilə baxan çox-çox yumuşak bir torp alındı.